Özünüz gördünüz nə qədər əxlaqsızla mübarizə apardım. Yəni də sağ olsun, artıq dövlətimiz onsuz da məşğul olur. Yəni mən sosialda nəyisə deməyimə artıq ehtiyac yoxdur. Və təvəkkəram, nə görürəm ha, baş qoşmuram. İşim ancaq maarifləndirici videolar, işim ancaq atasızlara dəstək olmaq, xalqımın, yetiminin, kasıbının, küçədə qalanının, şikəstinin, iflicinin, çətində olanın yanında olmaq. Allah yaxşılarımızı, xalqımızı, dövlətimizi qorusun. Dövlətimiz zaten tədbir görür. Mən də istədiyim zamanında olar idi ki, bunun bütün ictimai qınağı insanlara çatdırmaq və dövlətimizin bu şeylərə tədbir görməyi. Artıq hər bir şey əladır və inanıram ki, artıq hansısa bir blogerin, hansısa bir insanın çıxıb onların cavablarını verməyinin mənası yoxdur. Çünki hər şey göz qabağındadır, artıq hər şey bəllidir. Allah yaxşıları qorusun, kimlər də pisliyi yayır, zaten cəzasını alacaq. Həm bu dünyada, həm o dünyada.